Sahibkarların çoxu obyektlərini sığortalamaqdan maraqlı deyil. Hər halda son günlər baş verən yanğın səbəbindən sığorta şirkətləri tərəfindən onlara dəyən ziyanın qarşılanmaması da belə deməyə əsas verir. Əgər qanunvericiliklə də daşınmaz əmlakdan fərqli olaraq daşınan əmlakın sığortalanmamasına görə hər hansı bir cərimə nəzərdə tutulmuyub. Məhsul yanıb. 1,5 milyonluq burada yanıb. Burada nə qədər yanıb? Tutulmasa sığortası var? Bilmirəm. Azərbaycanda daşınan əmlakın sığortalanması könüllü həyata keçirilir. Məbləği də bir o qədər də böyük deyil. İlli 50 manatdan başlayır. Elə ötən gün böyük tikinti materialları bazarında baş verən yağında zərər görmüş sahibkarlar da əmlakları sığortalanmayanlar sırasındadır. Sığortanız var ümumiyyətlə məhsulların? Burada o taxtaya sığorta vermirlər. Bu qədər dəyimiz ziyanı nəyə edəcəksiniz? Qarşılığında nəyə edəcəksiniz? Siz sığorta nə içindir də? Bilirik, bəli, bilirik. Niyə sığortalanmışsınız? Nə bilirəm, mən sığortalamayı heç bilməmişəm. Nəticədə yanğından zərər çəkmiş sahibkarlar dövlətdən heç bir yardım ala bilməyəcək. Əksəriyyətinin bu bazarda milyon manat dəyərində məhsulları olub bu vaxta kimi dövriyyədə. Nə məhsullarının, nə özlərinin, nə də əmlakçılarının təhlükəsizliyi ilə bağlı heç bir sığorta etdirməyiblər. Nəticədə də elə bu kimi hadisələr zamanı onlara dəymiş ziyan ödənilməsi üçün heç aidiyyəti qurum belə tapa bilmirlər. İşlədiyiniz yerin sığortası var, məhsulları? Yox. Niyə sığortalatdırmırsınız? Gəlib desinlər ki, sığortalı nə edəcək? Sığorta eksperti Ləman Babayeva deyir ki, hazırda ölkə üzrə daşınan əmlakların orta hesabla 5% sığortalı hesab olunur. Əmlakını sığorta etdirməkdə maraqlı olmayan sahibkarlardan fərqli olaraq sığorta şirkətlərinə edilən müraciətlərin əksəriyyətinə sığorta şirkətləri imtina cavab verir. Səbəbsə xüsusən də açıq bazar tipli olan yerlərdə və burada da sığorta şirkətləri haqlı mövqedə olurlar. Ona görə ki, bizim əksəriyyət sahibkarların sığortalanmaqla bağlı sənədləşmələri yerli yerində deyil. O, mağazada olan əmlakların qayəmələri, sənədləşmələri, onların saxlanma şəraiti, hər hansısa bir fövqəladə hal yaranarsa ondan qorunma tədbirləri, ilkin qorunma şərtləri, bunlar yerli yerində olmadığına görə sığorta şirkətləri də haqlı olaraq belə bir riski üzərlərinə götürmək istəmirlər. Bakı qaldı ölkəmizdə daşınan əmlak üzrə illik sığorta məbləğinə. Daşınan əmlakla bağlı tariflər elə də yüksək deyil əslində bizdə sığorta şirkətlərində. Bu hardasa 0.2, 0.6 həcmində dəyişir normal məhsullar üzrə, amma bəzi əlbəttə ki, daşınar əmlaklar var ki, xüsusi qiymətli məhsullar, xüsusi kateqoriyaya aid olan məhsullar var ki, bunlarda fərqli tariflər ola bilər. Bir də ki, hazırda yalnız daşınmaz əmlakların sığortalanması məcburidir və bu öhdəlikdən yayınanlarla bağlı qanunvericilikdə müəyyən edilmiş cərimə də nəzərdə tutulur. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.